Vətəndaşların müraciətlərinin şəffaf və səmərəli idarə olması məqsədilə Azərişıq Asan Kommunal və Asan Xidmət Mərkəzlərində 17 xidmət üzrə fəaliyyət göstərir. Müraciətlərin vahid bir pəncərə sistemi əsasında idarə edilməsi məqsədilə elektron müraciətlərin idarə olunması sistemi yaradılıb. Bu sistemin əsas üstünlüklərindən biri sahibkarların insan faktoru olmadan onlayn müraciət edə bilməsidir. Vətəndaş elektron hökumət portalından istifadə etməklə və ya asan xidmət və asan kommunal mərkəzlərində quraşdırılmış özünə xidmət pəncərələri vasitəsilə müraciət edə bilər. Xidmət bir sıra dövlət orqanları vasitəsilə inteqrasiya olunmuşdur. Bunlardan Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti, çıxarış məlumatları, Ədliyyə Nazirliyindən etibarnamə məlumatları, Daxili İşlər Nazirliyindən fi məlumatları, Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi yanında vergi xidməti olan VÖM məlumatları, dövlət hökumət portalı vasitəsilə vətəndaşların ödəniş məlumatları daxil olmaqla inteqrasiya olunmuşdur. Elektron müraciətlərin idarə olunması sistemi digər dövlət orqanları ilə inteqrasiya etdiyi üçün sahibkar sənəd toplusunu üzərində gəzdirmədən 150 kilovata qədər mövcud və ya inşa ediləcək tikinti obyektinə enerji təchizatı şəbəkəsinə qoşulmaq üçün müraciət edə bilər. Müraciət zamanı reyestr qeydiyyat nömrəsi əlavə edilməklə coğrafiya informasiya sistemi və güc mərkəzi vasitəsilə obyektin məsafəsi müəyyən edilir. 400 metr daxilində sahibkar elektron hökumət portalı vasitəsilə müraciətinin ödənişini edir. 10-20 gün ərzində sahibkar enerji təchizat şəbəkəsinə qoşulur. Enerji təchizatına qoşulma işləri yerinə yetirildikdən sonra SMS xidməti vasitəsilə sahibkara linklə müvafiq sənədlər toplusu elektron qaydada göndərilir.